are greatly disappointed by Turkey's decision to launch a unilateral military incursion into northern Syria. Pentagon rəhbəri Mark Esper kürdlərə görə Türkiyə ilə hərbi münaqişənin mümkünlüyünü istisna edib. Qalan News xəbər verir ki, Esper çoxdankı müttəfiqlərinə qarşı müharibənin mümkünsüzlüyünü bildirib. Türkiyə NATO üzrə uzun müddətli tərəfdaşımızdır. Biz Türkiyə ilə döyüşə hazırlaşmırıq deyə o bildirib. Müdafiə naziri Barış Pınar əməliyyatı nəticəsində IŞİD terrorçularının qaçması məsələsinə də münasibət bildirib. Onun sözlərinə görə bu ərazidə 11 minə yaxın terrorçu saxlanılıb və onlardan cəmi 100 nəfəri qaçmağa müvəffəq olub. Həbsxanalardan hamının gözlədiyi kütləvi qaçış hazırda müşahidə olunmur. Esper fikrini belə tamamlayıb.